qeyri-adi canlı yayındayıq. İsveç vətəndaşı Anar Məmmədov qonağımızdır. Anar, xoş gəlmisən bizim canlı yayına. Deməli, çox az bir müddət əvvəl Azərbaycan Respublikasının prezidenti İlham Əliyev bir çıxış elədi və bu çıxışdan yola çıxaraq biz bu canlı yayını həyata keçirməyə qərar aldıq. Gəlin o çıxışda nələr söyləndiyinə bir dəfə diqqət eləyək, baxaq, qulaq asaq, ondan sonra söhbətimizə davam eləyərik. Sahibkarlar incidilir. Onlar qarşısında süni əngəllər törədilir. Onlardan yerli icra orqanları tərəfindən rüşvət tələb olunur, pay tələb olunur. Buna qətiyyən yol vermək olmaz və bu məsələlərə çox ciddi nəzarət olmalıdır. Sahibkarlar dövlət məmurları tərəfindən yalnız dəstək görməlidirlər, köməklik görməlidirlər. Və sahibkar ancaq dövlətin vergisini ödəməlidir. Bundan başqa heç bir vəsait heç kimə ödənilməməlidir. Siz çalışmalısınız ki, rəhbərlik edəcəyiniz rayonlara sərmayə qoyulsun. Həm yerli, həm xarici investorları rayonlara cəlb etməlisiniz. Onları maraqlandırmalısınız. Onlara şərait yaradmalısınız. Çünki investisiya olmadan heç bir bölgə, heç bir rayon inkişaf edə bilməz. Özəl sektorun inkişafı təbii ki, sərmayə tələb edir. Hal-hazırda, onu da deməliyəm ki, xarici investorları aqrar rayonlara cəlb etmək o qədər də asan deyil. Bunu biz hamımız başa düşməliyik. Ona görə burada, əlbəttə ki, bu sahibkarların mənəvi öhdəliyi olmalıdır. Və mən Azərbaycan sahibkarlarına üst tutub deyirəm, indiki şəraitdə sizin vəsaitiniz ölkə iqtisadiyyatının xeyrinə işləməlidir. Azərbaycana pul qoyun. Burada sizin vəsaitiniz ən yüksək səviyyədə qorunur. Azərbaycanda biznes iqlimi ildən ilə yaxşılaşır. Ona görə hesab edirəm ki, bu sözlərdən sonra ölkə iqtisadiyyatına, o cümlədən regionlara, özəl sektor tərəfindən daha böyük həcmdə investisiyalar qoyulacaq və siz rayonların rəhbərləri kimi sahibkarlara yaxşı şərait yaradmalısınız. Dövlət sahibkarlara dəstək göstərir, müdafiə edir, şərait yaradır. Onların gəlirlərinin artırılmasına çalışır. Sahibkarlar da öz növbəsində dövlətin vergisini qəpiyinə qədər ödəməlidirlər. Burada kölgə iqtisadiyyatına yol verilməməlidir. İkili mühasibat olmamalıdır. Və əgər olarsa, bu sahibkarlar məsuliyyətə cəlb edilməlidir və eyni zamanda bugün hələ də ağır vəziyyətdə yaşayan insanlara köməklik göstərməlidirlər. Bəli, əziz izləyicilər, bugünkü efirimiz bu çıxışla əlaqədar olacaq. Deməli, Anar, mən qısa məlumat verim Anar, daha sonra sənə sual-cavab şəklində söhbətimizi davam eləyək. Anar uzun illərdən bu yana Avropada yaşayan Azərbaycanlardan biridir. Azərbaycanı ən yüksək səviyyədə Avropada, İsveçdə, Norveçdə, Skandinaviya ölkələrində təmsil etmiş bir adamdır. İndi özü də hər halda məlumat verəcək orada apardığı fəaliyyətlərlə əlaqədar olaraq. Və günü bugün Azərbaycana gəlib xarici yatırımları, investisiyaları Azərbaycana gətirmək istəyən ələxsus cəbhə bölgəsində bugünkü gündə Avropa, Skandinaviya yatırımlarını cəbhə bölgəsində gətirən bəlkə də yeganə iş adamlarından biridir. Yəni, bu efirimizin başlıca məqsədi nədən ibarətdir? Prezidentin səsləndirdiyi tezislərin, teoretik tezislərin Azərbaycanda praktik olaraq həyata keçməsini müzakirə edəcəyik və bunu bir serial şəklində çəkib bütün azərbaycanlılara, iş adamlarına, xaricdən Azərbaycana gəlib yatırım eləmək istəyənlərə göstərəcəyik. Qoy heç kim deməsin ki, ay Gürcüstan belə yaxşıdır, ay nə bilim Ermənistanda heç bir problem yoxdur, Azərbaycanda filan var, beş məkan var. Bizim bu fəaliyyətimizi, bizim bu proyektimizi Anarla başlatmış olduğumuz proyekti görəcəksiniz. Ondan sonra
özünüz özünüzə qərar verəcəksiniz. Azərbaycana gəlib yatırım yap, investisiya eləməyə, sərmayə qoymağa dəyərmi, dəyməzmi? Hər kəsin öz işidir. Deməli, birinci başlayaq sizin seçdiyiniz məkandan. Niyə Azərbaycanın qərb bölgəsinə? Yəni orada müharibə gedir. İyul ayının 12-sində Tovuz bölgəsində müharibə getdi və hər kəs tədirgin oldu. Azərbaycanın eksport liniyaları, ixracat arteriyaları, ermənilər ora 15 kilometr yaxınlıqda post qurmağa çalışıblar. Evlər dağılıb, amma siz ora gəlib yatırım edirsiniz. Bu nəyə ilə əlaqədardır? İlk öncə mən verdiyim, tutduğum yol qərar bu pandemiya vaxtında Azərbaycan ana vətənim olduğuna görə mən ailəmi yığdım, gəldim, Azərbaycanda yerləşirik. Xoş gəldiniz. Çox sağ olun. Və son 42-43 gün əvvəl ermənilər elədiyi general öldürüflər, ora atıflar, onu əsas götürərək və investisiyanı geopolitik siyasətə qarışdıraraq həmən o Qazax rayonundan başlayıb düz Göygöl rayonuna qədər Qranis Ermənistanın olan rayonlarda bu otel, motel zəncirini yığmaq istəyirəm ki, əlimdən gələn bacarığı sırf tək investisiyadan başqa bir də vətənimizi qorumaq, vətən qranislərini qorumaq bu prioriteti özümdə götürüb bu qərarı vermişim. Bəli, sırf orada neft kəmərləri ya qaz kəməri bilmirəm nə gedir. Onun böyründə də İsveç, Azərbaycan müştərək motellər, otellər zəncirini də düzüb başa çatdırıb bir 20 dənəsini ki ondan sonra... Yəni ki bizim məqsədimiz sadəcə Avropanın enerji təhlükəsizliyini təmin edəcək dövlət yatırımları deyil, ora eyni zamanda özəl yatırım da, özəl investisiya çəkmək və İsveçin orada bir marağını yaratmaq istəyirik. Sərsin deyir məni bombalandı, İsveçin də bu tam interesidir ki, onda burnu tam məsələyə soxa biləcək ki, İsveç, niyə mənim investisiyalarım burada və onu İsveçin düz kralın qarşısına da çatdırmağa şey, istədiyim bacarığım, kapasitetim var. Yəni onu çox maraqlıdır, biraz açıqlasanız izləyicilərimiz üçün də maraqlıdır. Sizin İsveçin kral ailəsinə necə çıxışınız, yəni oradakı fəaliyyətləriniz nədən ibarət olub? Yəni ola bilər deyə biləcəyiniz, deyə bilməyəcəyiniz sözlər var. İzləyicilərimizin eşidə biləcəyi sözləri deyə bilərsiniz. Qısa deyə bilərəm, son 25 ildə İsveçdə yaşayıb nailiyyət göstərdim. Bir çox Azərbaycanın rəsmi şəxslərinin də İsveçə rəsmi səfərlərini təşkil eləmişəm. Kimdir bir adını çəksək? Keçmiş Azərbaycanın gözəl təhsil naziri var idi, Misir Mərdanov. Sırf onun rəsmi səfərini İsveçə təşkil eləmişəm. 25 il yaşayıb, İsveçin sinir mərkəzinə yaxın olan adamlarının, yəni mənim işim olub, yaxınlığım olub. Başqa, yəni İsveç dövlətini dərindən tanıyan bir Azərbaycanlısınız. Desək, düzgün olar. Tamamilə düzgün. Başa düşdüm sizə. Deməli, xarici yatırımların Azərbaycanın qərb bölgəsinə gətirilərək orada ermənilərin apara biləcəyi hər hansı bir təxribata əvvəlcədən bir cavab atəşi deyək. Çünki orada əgər xarici yatırım varsa, orada Skandinaviya ölkələrinin bayrağı varsa, ermənilərin ora hər hansı bir raket atması, bomba atması əvvəlcədən hazırlanmış bir təxribat kimi qiymətləndirə bilər. Bunu başa düşdük. Ondan sonra 20 dediniz, 20 otel və motel zənciri. Yəni bu başlıca olaraq o bölgədə yaşayan insanlar üçün bir iş yeri açılması mənasına gəlir. Neçə nəfər adamı işlə təmin eləmək planlanır? Fuad, ilk öncə, ilk başladığımız terminologiyanı bağlayaq, ikinciyə keçək. Buyurun, buyurun, əlbəttə. Tamamilə düzdür. Həmən neft kəməri Qarp zonasından, Qazax rayonundan başlayıb, Göygöl rayonuna qədər getməyi, Gəncə şəhərdə onun içində olmaq şərti ilə. Bunu örnək, 43 gün qabaq ermənilər nəsdə diversiya elədilər. Hər zamanki mundar siyasətlərini sürütdülər. Mən Gəncəlolo, bizim İsveçin Kral Televiziyasının bıvşı MDB ölkələr üçün müxbirlə əlaqə saxladım, gəlsin çəkiliş eləsin. İsveç neytral olduğuna görə 400 ildir, hər zaman soruşur, niyə bizim neytral bu dövləti siyasəti seçib, o yüzdən sırf o 20 dənə oteli, o cəhpə zonasında ona görə qurmaq istəyirəm. Məndə olan düşüncə, məndə olan kapasitet, mən qəbul eləmirəm sırf Azərbaycanın cəhbəsini, qransını sırf Prezident İlham Əliyevin işidir qorusun. Biz vətəndaşların da, siz iç vətəndaşlar, biz də xaricdə yaşayanların siyasətimizdir. Mənim də əlimdən gələn o cəhbə zonasında 20 dənə motellər, otellər qurub,
Mən də xahiş edirəm, istəyirəm ki, indi onu da bombalasınlar. Onda İsveçi vneşni siyasət oyuna dəvət edir ki, bax burada mən İsveçliyəm, bu İsveç otelidir, bu da İsveçin bayrağıdır, Azərbaycanla bərabər dalğalanır burada. Ermənilər də xəyanət təcavüz edir. Allah eləməsin ki, ora hər hansı bir şəkildə müdaxil olsun, bomba düşsün, amma əvvəlcədən infrastrukturanı hazırlamaq, oranı elə bilginən ki, bir qoruma altına almaq mənasına gəlir. Məqsəd də odur. Bəli. Deməli, siz dediniz, oteller, motellər zinciri ağlıma ilk gələn bu qeyri-neft sektorudur. Yəni, boru kəməri xətləri, istər qaz, istər neft kəmər xətləri bunlar neft sektoruna aiddir. Və ölkə prezidenti dediyi kimi, ölkədə qeyri-neft sektorunun inkişaf edilməsi ilə əlaqədar fəaliyyətlər aparılmalıdır. Siz də bir xarici iş adamı kimi, xaricdə yaşayan Azərbaycanlı iş adamı kimi gəlib burada qeyri-neft sektorunu inkişaf elətdirmək istəyirsiniz. Nəticə itibarilə paralel olaraq həm neft boru xətti, həm də qeyri-neft sektoru turizmin inkişaf elətdirmək məqsədi ilə orada bir yatırımlar eləyirsiniz. Bu da çox vacib bir məsələdir. Ona əlavə varsa... Mədəniyyət, tarixi əlaqələrimiz də var. İsveç Norveçlilərinin həmən o qarb bölgəsində 2 dənə lütüryan gözəl kilsələr var. Hansı ki, mənim İsveçli, Norveçli dostlarım gələndə Göygöl rayonunda, Şəmkir rayonunda gözəl də qalır kilsələr. Ondan sonra Nobel qarışığı var. Ondan da sonra üçüncü, mən şəxsən özüm kimi, mən bir Azərbaycanlı qarb bölgəsindən olan vətəndaş kimi, həm də İsveçdə olduğuma kimi şəxsi dostlarım, əlaqələrim var. Hansını ki, bu qeyri-neft sektoru, otelçilik şəxsən, gələcəkdə kənd təsərrüfatı, milli liderimiz təsdiq elədiyi kimi genişləndirmək və biznesi yürütmək. Tam o siyasət də var, artırmaq kapasitet də. Əlbəttə ki, yəni Dubai örnəyini, Dubai nümunəsini əlimizə bayraq alaraq deyə bilərik ki, qeyri-neft sektoru dediyimiz zaman ilk başda ağla turizm gəlir. Azərbaycanın qərb bölgəsində də turizmin inkişaf elətdirməsi vacibdir. Çünki turizm əsas etibarilə Bakı, Bakı ətrafında, Bakıya yaxın bölgələrdə Quban, Nabran, Abşeron rayonunda toplanıbdır. Yəni gələn turisti Bakıdan başqa nə görə bilərəm sualına, buyur, biz səni aparaq qərb bölgəsinə və orada sizin dediyiniz kimi çox sayda həm keçmiş Alman koloniyası deyilən bir bölgə olub oralar, həm orada sizin dediyiniz kilisələr var, həm də Azərbaycan ümumiyyətlə, bax, Udin kilisələridir, Alban kilisələridir, bütün bunlar hamısını turistlərə göstərib öz mədəniyyətimizi və tariximizi təbliğ eləmək çox vacibdir. Onun üçün bunu da təqdir edirəm. Növbəti sualım, indi bilmirəm, hansı mərhələdə olduğu, işlərin hansı mərhələdə olduğunu bilmirəm. Hər hansı bir problemlə qarşılaşma olubdumu və yaxud da ki, işlər hansı mərhələdədir? Yəni, proyekt hazırlanıb, xaricdən bura hər hansı bir ləvəzimat və yaxud inşaat materialları, yəni işlər nə yerdədir? Onun haqqında bir qısaca məlumat verin, onun üzərindən söhbətimizi davam edək. Tam qısaca, tam 100%-lıq məlumat bölüşə bilərəm. Bu 43 gün olan, nətər ki, biz Azərbaycanları, hər kəsi sarsıldı bu ermənilərin bu mundar çirkin əməlləri. Onu əsas götürərkən mənim hazırladığım tam belə gözəl bu otelçiliyi hazırladığım proyekti daha da çox tezləşdirdim ki, bu işləri başlayayım. Sırf otelin 80% nə lazımatı var, hamısı İsveçdən artıq gəlib Azərbaycana. Hə, yəni bunlar xaricdən bura idxal olur. Tamamilə İlham Əliyev, ümumilli liderimiz dediyi kimi, Azərbaycan xalqı layiqdir ki, gözəlinə. Gözəl hər şeyində nə yaranır xalqdan ötəri, gözəl olmalıdır. Yəni, ixracat o gömrük məsələsidir və mən ümid edirəm ki, sizin, daha doğrusu idxalat, ixracat deyil, idxalat, sizin aparmış olduğunuz bu fəaliyyətdə gömrük komitəsi, Azərbaycan Gömrük Komitəsinin də yaxından iştirakı və köməkliyi və dəstəyi olacaq və bu bir başlanğıcdır. Elədir. Bu bir başlanğıcdır. Və biz bu silsilə yayınlarımızla xaricdə yaşayan, Azərbaycana investisiya gətirmək istəyən və burada hər hansı bir şəkildə Azərbaycanın bürokratiyası ilə qarşılaşmağa özünə təhlükə görən iş adamlarına nümunə göstərmək istəyirik. Anar,
Məmmədovun və Fuad Abbasovun aparmış olduğu, daha doğrusu düzgün deyək, Anar Məmmədovun apardığı iş fəaliyyəti, Fuad Abbasovun apardığı ictimailəşdirmə fəaliyyətini birləşdirərək, bütün Rusiyada, Avropada, Türkiyədə, Amerikada, Azərbaycana gəlmək istəyən, bura investisiya yatırmaq istəyən, ölkə prezidentinin səsləndirdiyi tezisləri əlində bayraq olaraq tutub bütün yerlərdə bəzi məmurlar ola bilər bunlara qarşı çıxmış ola bilən istisna deyil. Onlara biz bunlar bu dərsi vermək istəyirik ki, heç kim heç nədən çəkinməsin, heç kim Avropa ölkələrini, Gürcüstanı, bəzən də Ermənistanı misal göstərirlər ki, orada heç bir problem yoxdur, burada problem var. Biz bunu həyata keçirəcəyik. Siz də baxacaqsınız, görəcəksiniz. Əgər biz bu problemlə qarşılaşırıqsa, deməli siz də qarşılaşacaqsınız. Əgər biz heç bir problemlə qarşılaşmırıqsa, deməli siz də qarşılaşmayacaqsınız. Onun üçün hər kəs mənim nə qədər obyektiv olduğumu çox yaxşı bilir. Və bu fəaliyyətlərdə də yaxşını yaxşı, pisi pis. Düzgünü düzgün, əyrini əyri. Nə varsa olduğu kimi sizdən mənə açıqlamanızı xahiş edirəm. Tamamilə də bir yəni, ay ayıbdır, ay hörmət eləmişik, ay dostumdur, tanışım da olmaz. Dövlətin qanunu nədirsə odur. Dövlətin vergisi nədirsə odur. Gümrükün rüsumu nədirsə odur. Əlavə bir qəpik. Prezident necə dedi? Heç kimin, heç kimə bir qəpik pul verməyə və yaxud pul almağa haqqı yoxdur. Hamı dövlətin vergisini ödəməlidir. Dövlətin vergisi nədirsə odur. Onun üçün sizdən Anar bəy xahiş edirəm. Qarşılaşacağınız, qarşılaşa biləcəyiniz hər hansı bir problem olursa olsun, onu mütləq biz efirlərimizdə deyək. Vallahi Fuad, buyurun. Bir heç asılacağım da yoxdur işimdən. Heç sırf xaricdə yaşayan var adamlar orada bu Hollandiyada velisapet belə durur, İngiltərədə pişik belə qaçdı. Bu insanlar danışdığı görsədir, çəkir. Xahiş eləyərdim bu insanlardan elə AMB-dən, BMB-dən, MI6-dan onlarla nə razılığı gətdiklərini də çıxardıb ortaya qoysunlar. Hansı ki, çox yerdə dostlarım da var ki, onlar icazəsi olmadan onu da mən ala bilərəm. Sırf oranı tərifləyəndə vətənlərini, ana vətənini pisləməsinlər. Gözəldir. İldən çoxdur. Yaşayıram Azərbaycanda. Heç bir hələm indiyə qədər preslə, təhdidlə, nəxud da və s. heç nə ilə rastlaşmamışam və sırf bu mənim tutduğum bu proyekt 43 gün əvvəl olan haqqı hesablardan sonra mən qərar verdim, tezləşdirim otellərin 3-ünü, 4-ünü, otelini uca tamamilə başlayayım tikintisini, hansın ki də dediyim kimi, ifadə elədiyim kimi gətirmişəm artıq Azərbaycan xalqı gözələ ən keyfiyyətlisinə layiqdir. İnşallah. Və oradakı Avropada olan hər bir Rusiyadakı olan adamlarla tamamilə əlaqəm yoxdur. Avropada var həm də olan adamlarla da mən başlamışam. İndiyə qədər də əzinti, sıxıntı heç nə görməmişəm, rastlaşmamışam. İnşallah bundan sonra da rastlaşmazsınız. Sizlə bölüşəcəm. Sırf ictimailəşdirmənin də məqsədini mən nədə görürəm? Sırf göstərmək dünyadakı Azərbaycana, Azərbaycanda ümummilli lider təsdiq elədiyi kimi hər şey gözəl sirkulyasiya eləyir. Hər şey də faktiki regionlarda işləyir. Onunla da mən bu başlamışam bu proyekt. Bəli, bəli Anar bəy. Mənim də başlıca məqsədim prezidentin səsləndirdiyi tezisləri yerlərdə praktiki həyata keçirilməsini bu kameramız vasitəsilə çəkib bilavasitə digər iş adamlarına, biznesmenlərə nümunə göstərmək. Elədir. Gedib xaricdə telefonu götürüb, ay baxın orada nə var, ay baxın burada nə var, bizdə belə bir şey yoxdur falan və şməkan deməklə deyil. Bacarığın varsa onu gətir burada elə. Bax, Anar bəy də onu eləyir. Oradan gətirir bura və Azərbaycanlı bir sürücü deyək, yolda yorulduğu zaman niyə maşın içində yatmalıdır? Ver yolun kənarına, moteldə gecələ, səhərdə dur, yoluna davam elə məsələ. Tamamilə düzdür. Pis deyəndə, yəni oranı tərifləyəndə, tərifləməsi də heç bir şey yoxdur orada. Çünki mən tam tərifini də görsədərəm, bir yerdə ki, 300 saat ayda işləyirsən, bircə qırıq maşınını düzgün parkovka eləmədin, ştraf gəlir, aldığın maaşdan da heç nə qalmırsa da səndən,
Bəli. Onları demirlər nədənsə. Yaxşıları belə 3 dənə yaxşını deyirlər, 300 dənə pisi saxlayırlar. Tamamilə o da düzgün ölü. İllər boyu yaşayırlar, nə ölü yeri var, ədətənəmizdir, nə toy yeri var. Bəli. Heç birinə gedə bilmirlər. Və sonuçta olan uşaq genetika dəyişilir, gedir o uşağın dili bilməyən insan Azərbaycançılıqla əlaqəsi tamamilə yoxdur. Dilini də unutur, dinini də unutur, mədəniyyətini, adətini, hər şeyini unutur. Axırda da özlərini bəzilərinə üzdən İraqlara oxşadılar, deyirlər biz Avropalıyıq artıq. Tamamilə elədir. Baxmayaraq 25 il İsveçdə yaşadığıma fəxr edirəm, ləhcəmi də unutmamışam. İtirməmişim. Bu da məndən ötər fəxirdir. Və orada yaşayan pozitiv, gözəl Avropada şəxsi dostlarım bütün 27 dövlətində var. Hamısını da öz işimin gedişatında görsədəcəm. Sıxıntı Azərbaycanda yoxdur. Çox gözəl, çox təşəkkür edirəm. Bu bizim bir başlanğıc ilk efirimiz olsun. Milli dildə desə siftəmiz olsun. Və mən inanıram ki, içində tədirginlik hiss eləyən iş adamları Azərbaycana getmək olmaz, problem var, dost tanış lazımdır, çevrəyə aid olmalısan, qohumun olmalıdır, pulun olmalıdır, rüşvət verməlisən və s. və ilaxirə problemlər beyninizdən çıxardın. Anar bəyin başlatmış olduğu bu proyekti əlinizdə bir nümunə tutaraq siz də bu fəaliyyətlərə davam edin. Probleminiz çıxar ola bilər, istisna deyil. Hansı dövlət o çıxmır? Bəli. Qeyri-qanuni fəaliyyət ola bilər, ola bilər, problem deyil. Jurnalist Fuad Abbasov sizin qulluğunuzdadır. Anar bəy, çox təşəkkür edirəm. Çox sağ olun. İşlərinizdə uğurlar arzu edirəm. İşiniz avanda olsun. Və bundan sonraki aşama, bundan sonraki efirimiz gəlin sizin təklifiniz üzərinə, məsələ üçün, xaricdən gətirdiniz inşaat materialları və yaxud nəsə ölkəyə daxil oldu. Gedib onu çəkib göstərək. Olur. Probleminiz oldu mu, olmadı mı, nələr yaşadınız, nələr yaşamadınız. Onların hamısını biz göstərək. Olur. Çox təşəkkür edirəm. Sizə də təşəkkür edirəm. Bizi izləməyə davam edin.